Müraciətlər əsasında, bax, bugün gəlmişik, Sabunçu rayonundayıq. İki uşaq anası, Həsənova, Səma. Düzdürmü, salam nəleyküm. Bax, vəziyyət necədir? Nə yiyirsiniz, nə içirsiniz, necə dolanırsınız? Heç nə, çox acınacaqlı həyat tərzim var. Çətinliklərlə dolanıram. Hər gün bir şey istəyir, heç bir çatdırıb heç nə verə bilmirəm. Çox sədum, Allah üçün babşə çədir. Qazım heç cür yoxdur, qışda soyuqdan ölürük uşaqlarım. Uşağımın qaz olmadığı üçün uşaq ciyarı soyuq almışdır, azində xəstəxanada yatmışdır. Çox sədir. Bak, indi səhətləri necədir? Bak, mən burada hiss edirəm bir nəmişlik var. Nəmişlik var, özgürlər. Rütubət var. Səhərə kimi özgür-özgürə yatırlar. Bak, buraları kim tikib? Bak, belə bir əyri də görürəm, divar. Kim tikib buranı belə? Valla, özüm. Özünüz? Valla, özüm eləmişəm. Hələdən biraz qum, hələdən biraz daş. Özüm tikmişəm. Özüm bu qıza hamilə olurla tikmişəm. O vəziyyətdə... Vəziyyətdə bəli. Bax, bura sizin mətbəxinizdir. Bəli, mətbəx. Soyuducu sizdə yoxdur mu? Yoxdur. Xala deyinik, yəni soyuducu yoxdur. Baxın, ət maşını dostlar, baxın, tozun içindədir. O deməkdir ki, yəni bu ailədə axırıncı dəfə sizdə ət nə vaxt yiyibsiniz? Axırıncı dəfə bu uşaqlara nə vaxt ət verirsiniz? Valla bilmirəm, heç yadımıza düşmür. Yəni artıq ət maşında bir dənə, baxın, dəyərli izləyicilər. Baxın, artıq yəni ət maşını istifadə olunmayan bir əşya kimi qaldırılıb şkafın üzərinə qoyulub. Düşünün artıq. Qazında yoxdur, maya qazdı təm. Balonla, düzdürmü? Bəli. Qutarıbdır. Belə şəraitdə siz iki uşağı necə saxlayırsınız, necə böyüdürsünüz? Valla çətindir. Çox çətindir. Yəni, bura mən mətbəx demək istəyirəm, mətbəxə oxşamır. Yəni, doğrudan da çox acınacaqlıdır. Bir dənə divarın, baxın əyriliyinə, baxın divarın dəyəri dostlar. Yəni, həm təhlükəlidir burada yaşamaq. Kirayədir, yoxsa bura özünüzə məxsusdur? Hə, özünüzə məxsusdur. Ən azından özünüzə məxsus olmağa yaxşıdır. Dəyəri qardaşlar, bir dənə buranın vəziyyətinə baxın. Bax, kərpiclər burada dağılıb. Həmçinin, bax, divar əyridir. Baxsanız, diqqətlə görəcəksiniz. İçəri doğru belə gedir. Yuxarısı isə, bax, belədir. Divar tamamilə əyridir. Buranı da mütləq şəkildə düzəltmək lazımdır. Yəni burada vəziyyət çox çox pisdir, vallah deyirəm burada. Bax, burada baxırıq. Yəni heç bir elə burada biraz zavod çörəyi var. Başqa baxırıq, heç nə. Bəs üzr istəyirəm, yəni hamam, ayaq yolu yoxdur, heç bir şəraitdə. İsti su, belə deyim də. Heçinə, vannada qoyuram uşaqları, qışda da su, evdə çimizdir. Bir dənə pola baxım, görəm bura nə var bunun altında. Daşdır bura, yoxsa taxta? Hə, taxta qoyursunuz bura. Bax, dəyəri izləyicilərimiz, burada vəziyyət belədir. Bacım, zəhmət olmasın, ünvanı deyərdir siz. Sabunçu rayonu Qambay Vəzirov küçəsi. Bu Sabunçu bazarına yaxındır da, düzdür? Hə, Sabunçu bazarına yaxındır. Küçəsi? Döngə 4, ev 7. Əlaqə nömrəsini deyərdiniz, zəhmət olmasa? 514-077-514-5834. Bacım, əsas bugünə olan ehtiyaclarınız nələrdən ibarətdir? Valla, hər şey ehtiyac var. Bugünkü gündə bir çörək oldu. Dükana da borcum var, dükan da çörək vermir. Dükana borcunuz var, kommunal borclarınız var. Uşaqların səhhəti necədir bu hal-hazırda? Bunun ciyərlərində problem var, öskürür.